müharibəsi olmasa bəlkə də bizim Vətən müharibəmiz olmazdı. Çünki məğlub olan bir ordunun, məğlub olan bir xalqın birdən-birə 3000, 4000-ə yaxın şəhid qarşılamağa bəlkə də psixoloji olaraq gücü çatmaz. Bəlkə də kütlə bəlkə də hələ onu anlamazdı. Şəhid nəşinin gəlməsi nə deməkdir, onu necə qarşılamaq lazımdır, onu necə dəfn etmək lazımdır. Bunlar hamısı intellektlə, bunlar hamısı düşüncə ilə olmaq olar, həm də psixoloji məqamlardır. Və ona görə də bizim 2-ci Qarabağ müharibəsində zəfərə getdiyimiz yolun ən böyük addımı elə aprel döyüşləri idi. Aprel döyüşləri bir növ burada həm sınaq xarakterli idi, həm praktiki xarakterli idi, həm də psixoloji xarakterli idi. Biz həm qələbəni, ilk kiçik qələbəmizi qazandıq,